Amara çen düşende, sümbüle gem düşende. Ruhum bedenden oynar, yadıma sen düşende. Dağlara çen düşende, sümbüle gem düşende. Ruhum bedenden oynar, yadıma sen düşende. Bu gala daşlı gala, çıngıllı daşlı gala. Korkuram gelmeyesen, gözlerim yaşlı gala. Bu gala daşlı gala, çıngıllı daşlı gala. Korkuram gelmeyesen, gözlerim yaşlı gala. Azizim olmayaydı, sarılıp solmayaydı. Bir ayrılık bir ölüm hiçbiri olmayaydı. Azizim olmayaydı, sarılıp solmayaydı. Bir ayrılık bir ölüm hiçbiri olmayaydı. Bu gala daşlı gala, çıngıllı daşlı gala. Korkuram gelmeyesen, gözlerim yaşlı gala. Bu gala daşlı gala, çıngıllı daşlı gala. Korkuram gelmeyesen, gözlerim yaşlı gala. Korkuram gelmeyesen, gözlerim yaşlı gala. Güler üzdü, ne çok güler üzdü. İnan bura Arif müəllim illər qabaq belə olub, amma bugün piyano arxasında. A, o kişi bilir, söyləyirəm mənə nə dedi. Dedi ki, mənim də yaxşı səsim var, ha? Arada məni oxutdur. Doğrudan. Bəli, bəli. Yəni istedadı göstərməyin yaxşı yoxdur. Sabahınız xeyir olsun. Necəsən? Ay Allah, ay Allah, nurdur da nur. Üzünə baxın, necə şirindir. Gülyar da ki, yəni, günü gündən gözəlləşir. Bu qala daşlı qalanı elə istəyərdim göz tərzində oxuyasam. Bu qala... Arif Məmin oxuyur. Arif Məmin də bizi izləyir. İzləyir bizi. Oxu bir dənə nə olar o balaca hissəni. Mən salamlaşım bütün izləyicilərimlə. Sabahınız xeyir olsun. Öz tərzində yoxsa istəyirəm? Öz tərzində. Musiqisiz oxu. Vacib de onu gözləyirsən. Qoy musiqi düşsün sənin dalınca. Bu qala daşlı qala, çıngılı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Ay bu qala daşlı qala, çıngılı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Təsəvvür edin, Məcid necə oxuyardı da bunu. Qala daşlı qala, çıngıllı da. Günaydın. Sabahınız xeyir olsun, hər kəsi. Salamlayıram bütün izləyicilərimizi, salamlayıram Məcidimi. Sana, əzimlət. Belə... Həmşə yaxşıdə, çoxdandı görmürəm səni. Allahım yarəbbim, başladı yenə. Yoxu, çoxdandı görmürəm, deyirəm həmşə yaxşıdə da. Niyə görmürsən, yox, sünnət toyunda bir yerdəyik. Hə, toy da, indi o toyuydu da. Axır vaxtlarda yaman dəb halını alıb sünnət toyları. Hər yeri gəzirik, maşallah. Amma toyuğu doğramağından hiss elədim ki, nəsə bugün əsəbi durmursan deyəsən. Yox, yox, yüksək səviyyədə. Toyuğun dərisini üzdü. Yüksək səviyyədə. Hətta o dərisini çıxartmaq lazımdır. Dərisi... İncə-incə də. Mən əslində çox sevirəm toyuğun dərisini. Həqiqətən deyirəm. Əslində qızarmışam. Oo, qızarmışam. Yüksək səviyyədə. Yemirəm mən, amma cavanlıqda... Cavanlıqda dadına baxmışam. Cavanlıqda düz deyirsə. Harbisa təxminən bir 35 il bundan qabaq. Cavanlıqda. Hə, bir 35 il bundan qabaq. Əzərəfə deyirəm. Ay, zəndə, sən zəvvəllə küsmədən. Mən qətiyyən küsmürəm. Əksinə, çox sevinirəm yaşad olduqca geriyə getməyimi. Çox sevirəm. Qocalmaq əvəzində artıq... Ay, insanlar, sizin üçün 60 yaş nədir hələ? 10-su mahnudur. Var da elə mahnu var. Var elə, 60 yaşındakı danışdır. Ay, insanlar, sizin üçün 60 yaş nədir hələ? 60 yaş nədir hələ yəni? Əslində, 60 yaş belə bir yaş deyil. Hədə, sən kim nədir? Qurbanam, uşaqlı da mən 40 yaşına qoca adam kimi baxırdım, yaşlı adam kimi baxırdım. İndi fikirləşirəm ki, özüm 40 yaşına çatıram. Hə, elə bilirdim ki, qoca olurlar 40 yaşında. Zəmanə dəyişib, dövr dəyişib, insan qoca olmuş. Daxili aləmi üzünə vurur. Bunu da hər kəsə arzu edirəm.
Dünən Xarı Bülbül festivalı yavaş-yavaş yekunlaşdı, başa çatdı. O gözəl görüntüləri birlikdə gördük və sabah efirimizdə də izləyəcəksiniz bir daha. Bütün sənətkarlarımız Xarı Bülbül festivalı üçün bir araya gəlmişdi. Doğrudan gözəl mənzərə idi. Çox da sevindirici bir haldır təbii ki. Sabah yayınlayacağıq. Dünən də çox maraqlı keçdi. Dünən bizim Pağrizin ad günüydü. İlahi. Hə. Təbrizlər. Hələ tort kəsimində şokun şokunu yaşadıq. Niyə? Səncə tortu kim kəsdi? Kim? Makler bibi. Doğru. Oynayan bibi. Hə, Leyli can, Leyli gəldi oynaya, kəsdi. Pərvizi də götürdü, qayıtı dedi ki, Pərvizi 30 yaş, Pərvizin 30 yaşında sattım, getdi. Əri. Hə, dedi, getdi. Məhz tort kəsmək üçün gəlmişdi ora. Tort kəsimdə, görürsən, görürsən, bir dənə kül qoy, kül qoy başımıza, kül qoy. Sağ ol, bibi. Və əlbəttə ki, dünən bizim aparıcılarla da belə bir gözaltı belə baxışdı. Dedik, görürsənmi yəni? Bibi, oynamaqla tutuzdurdu, el satmaqla tutuzdurdu. Əvvəllər o işləri biz icra eləyərdik yəni, açılışlardır, tort kəsimlərdir. İndi maklerlər, nə biləyim, Nə olar ki? Marallar. Nə olar ki? Hər kəs o prosesi həyata keçirdir. Nə olar ki? Mən çox normal baxıram, olsun da, insanıq da hamımız. Amma, çox güldük. Əsas odur ki, əyləndiyiz, dediyiz, güldüyüz. Əsas oydu və solamışdı. Əsas o idi. Ona da nail olmuşsuz. Olduq, yalan nə deyim. Nə gözəl, nə gözəl. Həmşə deyib güləsin. Hələ açılışı demirəm. Hamı, hər gün deyib güləsin. Hələ açılışı demirəm. Çox mötəbər, çox xüsusi sənət adamları da oradaydılar. Açılışı kim elədi, yaxşı? Açılışı bütün bugünə kimi deyilmiş, ən lazımsız cümlələrdən yığılmış bir açılış var idi orada. Kim idi də? Demeyim də. Niyə demirsən? Efirə ayıb deyil axı. Niyə ki? Adam o açılış eləyib də kim nə var ki orada? Adam eləmədi axı açılışı. Robot elədi. Açılışı, hə, qeybdən gələn səslər elədi. Doğrudan sən can kimi elədi? Qeybdən gələn səslər, demirəm. Pərviz nə ilə tanınır? Ömür boyu o mübahisələrdə onu bunu eləşdirə-eləşdirə. Onu bunu şərh eləyə, o lazımsız ki cümlələr var. Hə, o elə oldu. Hə, bildim. Bütün o cümlələrin, ifadələrin yığılışı, toplusu. Birinci təbrik kim elədi? Necə yəni? Birinci mikrofonu kim götürdü təbrik üçün? Zülfiyyə xanım Xanbabayeva. Hə, necə zəl? Canım, yeri gəlmişkən inşallah ki bu səhər də tez uyanıb. Zülfiyyə xanım deyir ki, hər səhər tez uyanıram. Keçəm sizə baxıram. Necə zəl? Baxırsa salam deyil. Allah onu var eləsin sənətkarımızı, öpürəm buradan onu bir daha. Çox gözəl idi, çox əla idi. Sənə bax söz verdilər Zülfiyyə? Yox, bizə söz vermədilər. Biz bu dəfə çox şükür Allaha ki, dincəldik. Vay, nə gözəl. Yoxsa hansı tədbirə gedirsən, mikrofonu verirlər adamı ki, sən Allah çıx səhniyə. Ən bəlası odur ki, burada bütün dostlarıma deyirəm, əgər məsəl üçün bala toyu, qardaş toyu, bacı toyuna gəliriksə, İmkan verin biz zobri qonaqlar ki, oturaq çörəmizi yiyək, duraq oynayaq. Yoxsa çatacaq, məncə sən filan kəs təqdim elə. Qaçdı, getdi, bir dayaq qoy. Hələ o yaxşıdır, hələ o yaxşıdır, düz deyə şikayət etmirəm, çox sevinirəm buna görə ki, dostlarımız... Əslində pis şey deyil, sadəcə olaraq bir dəfə dökün, bir sürat edin. Hələ o yaxşıdır, tədbirlər elə yerlər var ki, dəvət almışıq, indi toydu, nə bilim, ad günüdür filan. Qurban olun, mən saat 6 tamamda ora getmək məcburiyyətində deyiləm axı. Ola bilir, deyəndə biz də dincəlirik, gecikirik, 8-dən sonra mı gedirik, dəyirik filan. Zəh vururlar. Və sən niyə gecikmirsən? Qardaşa. Açılış eləyəcəkdin. Ay, baba, mənə kim deyib açılış eləyəcəksən? Bəlkə mən gec gəlmək istəyirəm bugün. Hə, 8-10 dəqiqə qalmış. Əməl başda qeybət elədik, məncə bu qədər bəhsdir. Yox, qeybət yox, bu söhbət idi. Qeybət başqa şey. Mən qeybət eləyəm, bu söhbət idi. Bir dənə dünən Pərvizin o başlayanda dediyi cümlə o qədər xoşuma gəldi ki, deyir ki, xahiş edirəm, ey show business insanları, artıq bir-birinizlə barışın. Çünki masa, nömrə, əyləşdirməkdə o qədər problem yaşayıram ki, deyir. Bir həftədir baş qırıram, bu bundan danışmır, bunu harada otuzdurum. Bu bundan yola getmir, onu harada otuzdurum. Amma bir-iki masa var idi ki, o masada bir-birlərini dindirməyən insanlar bir-birlərlə üzə oturmuşdular. Və orada hansı kamera var idi? Bizim sözbazın kamerası var idi. Çəkilib hazırdır. Yəni bu həftə bütün çəkdiklərimizi
şəxsən yayınlayacaq və hətta hərbizin özünə də geyim keçimləri şərh elətdirəcəyik. Ona görə bu həftə söz bas çox maraqlı olacaq. Yox, biz indi bu günə sujet yoxdur. Yox, necə çatdıraq biz, gecə gəlmişik. Təşəkkür edirəm mən. O qədər yeyiblər, bugün, o qədər yeyiblər, gəlib köpüb yatıblar, montaj eləyəmmişlər. Neynəsinlər, gecə vaxt gəlsin, işləsinlər. Mən qıymaram. Sən komandan operativdir, onu öyrədirəm. Hə, sözbaza saxlamsan. Bəli, biz operativik ama... Yox, sözbaza saxlamsan yəni. Bəli, bəli, sözbaz. Çox şey sözbazda təqdim olunur. Magazin layihəsi olduğuna görə. Xeyr olsun. Bəli. Çox önəmli səslər bugün bizimlə bərabərdir. Səhər-səhər könlümüz, ruhumuz açılacaq onların ifalarıyla. Amma... Bir dənə qəşək anons deyimi sənə elanda. Yox, elan anons deyim. Sən de mən təkrarlayım. Gör bilirsən nə olur. Yox, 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 bilirsən nə olur. Hozu Cancudan filmini qoyduq, bax YouTube'a. Qulaq as, sağ ol, qulaq as. Gözəl xanımlar gözləyir. Ona görə də onları dəvət etmək istəyirəm. Bəli, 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 bəli. Bir o ağırlığıyla, ağır təbiəti ilə və Azərbaycan xanımına xas olan qaş gözlə seçilən bir ifaçını çağırmaq istəyirəm bura. Könül Məmmədli gəlir xəbər ətərə və davam edirik musiqi ilə. Eşq olsun bütün qobadlılara gəldi sərsər bu mağda. Bəli. Sabahınız xeyir olsun Zümrüt xanım. Həmişə sizin verilişə səbəsində gəlirik. Səhər düzdür bir sizdə sənət adamları dura bilmir. Dura bilməsəkdə. Amma sizin verilişə gələndə adama bir enerji gəlir. Gedən gecəni də adam yata bilmir. Parpada parol deyirsən. Maşallah, maşallah. Çox gözəl görünür. Ya, cici görsən. Çox sağ olun. Hoş geldin. Çox sağ olun. Xoş gördük tamaşaçılarınızı da, daimi tamaşaçılarınızı da. Xoş gördük. Sabahları xeyirli, uğurlu olsun. Elə bu Qubadlı mahnısını da ifa etdim. Çünki bilirsiniz, indi Şuşada festival gedir. Və bu Qubadlı mahnısını mən olar qısaca danışım. Əlbəttə ki. Bir neçə ilə öncə oxumuşdum. Hələ onda Qubadlı bizdə deyildi də. Həsrətlə yəni, anırdıq hər zaman. İndi çox şükür, çox şükür, şərəflə, sevə-sevə, alnımız açıq, üzümüz ağ, oxuyuruq həm Qubadlıdan, həm Şuşadan, ümumiyyətlə, bütün Qarabağımızdan. Nəinki oxuyuruq, yəni nəinki dilimizdən çıxır, gözümüzün içi də gülür, parıldıyır, ürəkdən də oynayırıq, qəşək belə oxuya-oxuya, ona görə də əcəb eləyirsən. Bəli, ona görə mən laf tez-tez oxuyacaq. Laf tez-tez oxuyacaq. Xoş gəldin, səfalar gətirirdin. Və vaxt itirmədən də digər qonağımızı da dəvət edirəm. Qısa araya getməmişdən öncə qonaqlarım studiyamızda olsun istəyirəm. İncəcik, bir o xırım-xırda, amma sənəti çox böyük bir xanımı dəvət etmək istəyirəm. Günay İmam Verdiyeva gəlir xəbər ətərə. Xoş gəlir. Mənim Şuşam yerindədir. Yəni cümlə özü də bugün yerindədir. Çox şükür Allaha. Çox sağ olun əzizim Zümrüt. Sizi salamlayıram. Qonaqlarınızı əziz müsabiqə yoldaşım. Könlü salamlayıram. Bəli. Şükür Allaha ki, Şuşamız yerindədir və bugün artıq mənim əzizlərim Şuşaya köç etməkdədir. İnşallah bu haqda da danışarıq. Artıq inşallah növbəti dəfələrdə bizə də qismət olar bir Şuşalı olaraq. Bugün yəni hər birimiz xoşbəxtik, ona görə ki, artıq Şuşa yerindədir. Bəli, Şuşa yerindədir. Şuşa sevinir. Şuşamız gül çiçək açıb, özü də fəslin bu dövranında, bu vaxtında xarı bülbülümüz də yerindədir, Şuşamız da yerindədir və sənətkarlarımız da yerindədir. Elə onların o avazı, onların o səsi də bugünkü gündə Şuşamıza ən böyük can verən amillərdəndir. Səhv etməmsə Qarabağ Universiteti idi, hə Ramilə? Qarabağ Universiteti. Tələbələrin yəni yolunu gözləyir. Özü nə az nə çox, yəni 2000 ya 2000-dən çox hətta tələbəyə ödənişsiz təhsil verməyə hazırlaşır. Yəni nə gözəl fürsət. Özdə Xan kəndi kimi möhtəşəm bir şəhərdə. Sən ada bax, ada gör necə gözəl hallanır da yəni. Qarabağ Dövlət Universiteti. Yəni heç ağlımıza belə gəlməzdi həməcin. Bəli. Necə gözəl bir hissdir onu yaşamaq. Çox. Çox həyəcanlı, amma yenə də deyirəm mən hələ hazır deyiləm oralara getməyə. Mən oraya getsəm... Onda bizə qonaq gələrsin. Ürəyim gedər, kövrələrəm, çox pis olaram.
Bütün qarışıq hisslər olur. Tək o hisslər olmur. Həm ağlayırsan, həm gülürsən, həm elə bilirsən yuxudasan. Hı. Doğrudan belə yuxudur, yoxsa gerçəkdir. Amma o xoşbəxtlik hər kəsə nəsib olsun. Düşünəndə belə kömrəlirəm. Can, xoş gəldin. Səfalar gətirdin. Çox sağ olun, əzizim. Bizim reklam fasiləsinə nə qədər var? Çağırın mı növbəti qonağımızı da? Tamam o zaman. Bir gözəl qızımız da var. Bugün bütün xanımlar belə yığışmışıq. Aramızda iki bəy var, biri piyanoda, biri mətbəximizdə. Onlar bizə xidmət etsinlər. Mən özümə pişirirəm sizi deyəndə. Siz mənim onlar bizə xidmət etsinlər. Biz də burada dincələk səhər-səhər. Reklamdan sonra qayıdırıq. Bəli, biraz keçmişdən, biraz nostalji anlardan danışdıq. Hansı ki, birazdan mütləq o mövzulara qayıdacağıq. Və hətta canlı-canlı da ifa istəyəcəm onlardan. Sizcə hansı mahnını istəyəcəm sizdən? Bir qəzəl var, onun başlanğıcını gətirir, bayaq ki, qəzəlin. O, bir dənə başlanğıcı var, axırı yoxdur. bir məşhur qəzəl var, hansı ki, onların hətta Günayın daha çox uşaqlıq travması kimi yadında qalıb. Keçmişdən bugünə, amma o qəzəl könülə aid imiş. Sübhanın atavanı gəlir. Sən Allah, neçə il bundan qabaq? 2011. 2011? Hə. Əməlli illər keçib. 2011 elə danışıq. Müsabiqə vaxtı. Muğam 2011. Əslində 2011 elə gəldi ağlıma. Vay, vay deyəcəydim. Özümü saxladım ki, 2011 elə nə var ki, dünən olub da. Müsabiqəyə hazırlaşan qızlar. Bir yerdə qalıb bir-birinə mani olurlarmış qəzəl öyrənməkdə. Niyə görəsə də hamı məcbur könüllün dediyi qəzəli bəzbərləyir. Onu Kamilə də əzbərləmişdi, Günay da əzbərləmişdi, zabitə də əzbərləmişdi o qəzəlimi. Təsəvvür edin, özüm həmin müsabiqə vaxtı hansı qəzəli həmin gün oxudum yadımda deyil, amma o məşhur bahar əyyamıdır, ey cavan sənsiz. Bax, o qəzəl mənim ömürlük travmandır. Deməli, mən bəlkə xanım, nədir problem? Mən yavaş oxuyanda, indi deyib də məsələn, bir qəzəl əzbəriyindir, mən onu yavaş oxuyanda yadımda qalmır. Bəkdən oxuyuram uşaqlıqda, o da mənim uşaqlıq travmamdır. Əslində, mən də kitabı həmişə bəkdən oxuyurum. Hə, indi mən də bəkdən oxuyuram, bu gəldi, ay könül yavaş oxuda, öz qəzəlim yadımdan çıxırsa, sonra Kamilə gəldi, ay könül yavaş, axırı getdim çölə o tərəfə, oradan deyir, burada gəlir əsəsin, dedim, bəs neyiniyib? Bax, o məşhur uşaqlıq qəzəlini birazdan canlı-canlı istəyəcəm Könül Məmmədlidən. İndi təsəvvür edin ki, Könüldən istəyirəm, Günay oxuyur o qəzəli. Bizim bir gözəl xanımımız da var. Onu da dəvət edim, sonra bu məzəli söhbətlərə davam edəcəyik. Səhər-səhər doğrudan da həm gözünüz sevinsin, həm də ki, ürəyiniz açılsın. Musiqilərdə səsi sonuna kimi açın, bütün yatanlar da oyansın. Mən danışanda azalda bilərsiniz. Amma müğənnilərimiz ifa edəndə səsi açın, qoy evinizə də o ab-hava gəlsin. Aytac Süleymanlı gəlir səhər-səhər xəbər ətərə. Xoş gəlir, səfalar gətirir. Valla, sizi düşünməyən, sizi axtarmayanı nə düşünün, nə xəyalını belə ağlınıza gətirin, nə də ki, axtarın. Valla, heç kimi düşünmə də axtarma da. Amma ifa düşündürürmü? Təəssüflər olsun ki, düşündürür. Bəli, bəli, çox gözəl mahnıdır və çox da gözəl ifa etmişsiniz. Çox qəşən ifa etmişsiniz. Bir mahnı ki, insana toxunur. Demək ki, onu ürəkdən oxumağı bacarıblar yəni. Ay, indi kamera, hər şey bağlayın, mikrofonları, kameraları, hər şey bağlayın, xahiş edirəm. Qız-qıza yığışmışıq. Hə, belə çaylarımız da süzmüşük. Siz də çıxın, gedin, sizə də yaxşı yox. Çaylarımız da süzmüşük, oturmuşuq. İşimizi görün. Zümrütçilin işi var, söhbətləri var. Siz nə oturmuşsunuz? Hamı üzərində işləyir, bax, o qədər sevinirəm ki, bu barədə. Hamı üzərində çalışır. İndi kimin imkanı nəyə çatır? Öz PR-ını yaxşı aparanlar da var, öz reklamını yaxşı edənlər də var. Amma ancaq səsinə güvənib, ancaq oxuyanlar da var, oxuyub qabağa gedənlər də var, oxuyub elə özü-özü üçün oxuyanlar da var, o qəzəl kimi. Evin istənilən yerində, bölgəsində girib, yəni hər şey yox. Həyət evi idi, həyətdə də, çöldə də, çərdə də. Məsələn, Məcid hamama girəndə, maşallah, eşitdiyimə görə, hamamda daha qəşən çıxır axı səs.
Çox oxuyursan hamamda, yox? Mən? Hə. Hələ sən bir dənə Moriyanı oxusan hamam köçər. Qonşular köçər. Həftədə bir dəfə kafel dəyişirik bir zamanda. Nəri? Valla. Səsdən, exodan. Çatdır, yəni ki, tökülür hər şey. Bəli, bəsdən. Həftədə bir dəfə kafel dəyişirik. Mən burdan üzümü tuturam kafe şirkətində. Mən də sevirəm məsələn, zümzümə eləməyi sevirəm. Hər şey çatdırır evdə kafe çatdırır. Kiməndə, qabı yanda. Zümrüt xanım, inanışı deyək ki adam, axıncı dəfə mən sizin verişdə olanda Zümrüt xanım mənlə bir mahnı oxudu. Mən özüm şoka düşdüm. Nə üçün könül dağladarsan? Belə bir çətin əsəri. Ay Allah, arada gələndə gəl. Çox qəşəng idi, maşallah. Təsəvvür et ki, biz o mahnıları arada yəni zümzümə eləyirik də. Amma indi sənin kimi qəzəl oxumuruq. Qəzəl əzbərləmirik, amma oxuyuruq. Məsələn, Elzi xanımın mahnıları çox gözəldir, çox da qəşəngdir, dilə gətiririk, oxuyuruq. Siz nə inirsiniz? Qurbanov, xanəndələr nə oxuyurlar, nə zümzümə eləyirlər? Hər halda qəzəl oxumursunuz, muğam da oxumursunuz. Yo, niyə istənilə olur muğam da təbii. Evdə yemək pişəndə muğam oxuyuruq yemək pişirsin. Yemək pişirdi ki. Yəni, onun nümunə kimi deyirəm da. Birdən də axı anam baxır, axı deyər, bala sən yemək pişirmirsən. Can, öpürəm anamı. Yaxşı, ana pişirir demir sənə, ay günay oradan bir şey mızıldı. İnanırsın Zümrüt xanım, onun o qədər repertuarı var. İnanın Allaha, Zeynəb xanımın. Digər bizim sənətkarlarımızın mahnılarını elə əzbər bilir. Hətta bu yaxınlarda bir dənə onun Şuşadan gətirdiyi qırmızı balaca dəftəri var. Mən ondan özüm üçün mahnılar tapmışam. İnşallah onları ifa eləyəcəm. Repertuar. Deyir, təsəvvür eləyin, indiki kimi internet yoxdur. Mamamın səsi daha çox mənə atamdan keçib səsi. Təsəvvür eləyin, deyir, hansısa müğənni ifa eləyirdi o vaxtın sənətkarları. O ifa eləyirdi, əvvəl bəndim mən yazırdım, ikinci bəndim bacım, üçüncü bəndim obrisi bacım. Tez yazırdıq ki, onu əzbərləyək, maraqlıdır da onlar üçün. Ona görə yəni həqiqətən onların daha çox həvəsi olur. Əslə xatırlayırsınız, o vaxtı internetsiz, o nəyəsə stopu bas, saxla, yad, elə şeylər yox idi. Hətta o kasetlər var idi. Mən məsələn, həmən də müğənnilərin mahnılarını yalan nə deyim, saxlayırdıq. Basırdıq orada knopqanı, yazırdıq, olmadı bir də. Özür dilerim, çevirmək də olmurdu, çox çətliydi. Nədir, ay məcin? İlk dəfə, amma bir dənə onu deyim, yumurta olmadığına görə... Digər, digər! Yumurta olmadığına görə qazmağı zadı yoxdur, deyin biləsiniz. Dağılacaq da yəqin ki də, kartuşka qoyardın altına. Hərdən tapıq, sən necə dadlı olur, yəni qazmaq elə bilmirsinizsə, tez bir zamanda kartofu incə incə... Oya deyən görüm, çaşdırma məni. Burada mahnı vermək lazım idi. Bilirsiniz hansı mahnı? O dəndi dəb mahnı var. Çə, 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 çə. Hə, sən bilərsən onu gülə. Zümrüt. İndi mən sizə... Soyuq da, nə bax? Yüksək səviyyədə. İndi mən sizə döşəmə plovun ən püf, yəni ən fişqa tərəfini deyim. Düzdür, biz burada indi əlimizdə olan imkanlarla hazırlayırıq. İndi kişi sayağı hazırladı da, toyuğu əvvəlcə qızartdı, əlavə, sonra yapışdırdı, düyüyə filan. Heç onu pişirməyə ehtiyac yoxdur. Toyuğu qəşək doğruyursunuz. Soğanı incə-incə ona əlavə eləyirsiniz. Qəşək duzunu, istiyotunu və sarı kökünü mütləq əlavə elədikdən sonra qəşək onu belə qarışdırırsınız. Qoyursunuz bir kənara, o duzun istiyotu və soğanın tamını toyuq özünə çəkir. Düyünü də dəmləyəndən sonra, daha doğrusu süzəndən sonra kərə yağını tökürsünüz belə qəşəng qazanın dibinə. Çırtacı da orada əriməyə başlayanda toyuğu yavaş-yavaş qoyursunuz altına. Biraz da kərə yağını üstünə əlavə eləyəndən sonra qıraqda süzdüyünüz aşı ehmalca yavaş-yavaş sərpirsiniz onun üstünə, arasına yağ. Sərpirsiniz onun üstünə, arasına yağ. Axırda da qəşəng, düzü mən bilirsən, neyirəm, əlavə pişirmirəm. Şabalı da, turşunu da, hamısını aşının üstündə düzürəm, belə qəşəng. Yəni, kişi sayağı olmur da, daha estetik və qadın sayağı olur. Əllərimə sağlıq. Buna baxayım. Tərif gözləyirsən, inan mükəmməldir. Mən bir qram tərif gözləmirəm, hələ dadına baxandan sonra biləcəm. Yəni, bir hozunun aş pişirməyi kimi həyatda inandırıcı ikinci bir şey yoxdur. Bəli. Və elə... Aha, yandı imanın dinin. Əslində, bugün düşünürdük, nə pişirək? Aş pişirə bilərik. Aş pişirə bilərik. Və yeri gəlmişkən də bir daha qeyd edirəm ki, Xarı Bülbül 6-cı Beynəlxalq Musiqi Festivalı dünən Laçında yekunlaşdı. Və bizim də bugün çox özəl bir görüntümüz var. Çox özəl bir görüntümüz var. Özbəkistanda
Bəli, reklamdan sonra başa düşdüm, başa düşdüm, yəni elan edirəm. Reklamdan sonra qayıdanda da o sujetimizlə qayıdacaq. Özbəkistanda çox özəl bir gecə keçirilib. Heydər Əliyevimizin, Heydər Əliyevin ümumili liderimizin 101 illiyinə həsr olunmuş unudulmaz anlar yaşanıb. Və bir daha qeyd edirəm ki, Özbəkistanda orada olan həm yerlilərimiz, elə Özbəkistanlılar özləri toplaşaraq, yığışaraq, bu özəl gecəyə gediblər, izləyiblər və zövq alıblar. Reklamdan qayıdırıq, sonra isə keçirik yavaş-yavaş canlı ifalara. Qızlar! Yel toxundu dağlara, nəğmə qondu dağlara. Yel toxundu yarpaqlara, nəğmə qondu dağlara. Dönüb baxdım uzaqlara, səni gördüm ay sevgilim. Dönüb baxdım uzaqlara, səni gördüm ay sevgilim. Səni, səni, səni gördüm, səni gördüm ay sevgilim. Səni, səni, səni gördüm, səni gördüm ay sevgilim. Buradan bütün Şuşam qrupunu bir daha salamlayıram. Bilirsiniz ki, maşallah bizim səhrəmizdə burada vokalçılarımız belə düzülür. Nərgiz xanım Əliyeva piano arxasına keçir, Arif müəllim piano arxasına keçir. Amma hər kəs festivalla bağlı hal-hazırda şəhərdə yoxdular. Həm də imtahanların vaxtıdır, imtahan zamanıdır. Ona görə uşaqlara dəymirəm çox. İmtahanlarını versinlər, sağ salamat. Sonra bütün yenə xor sistemimizi burada yaradarıq. Canay Məcid, aş pişirdi, yoruldu. Padnosundakı içi boşdu, yəni. Maşallah, halal, halal xoşlar olsun. Maşallah, maşallah Məcid. Əli o qədər dadlıydı ki, ancaq kişilər yedi. Mənə, neydə mənim? Ancaq bəylər yedi. Nuş olsun, hamınıza nuş olsun. Sağ ol, bugün az gəlmişdim, üzr hesab edin. Xanəndə olmaq çətindir. Çox çətindir. Mən buyurum. Hə, Ayşəç xanım. Məsələn, bax, xanəndə gördünüz nə oxudu? Eyzə xanımın repertuarından oxudu. Və bütün xanəndələrimizin də əslində canında lirika var. Əlbəttə var. Ən çox düzü Türkiyə stradasının lirikaları yatır hər kəsin ürəyində. Bizim özümüzün də o qədər gözəl lirikalarımız var, bəstəkarlarımızın o qədər gözəl mahnıları var. Amma biz özümüz də, Könül xanım da, mən də, hal-hazırda yəni, yazılan mahnıları da ifa edirik. Siz Elza xanım, Elza xanımın icazə almışsınız mı? Əlbəttə, almış. Dedi, oxu. Bəli. Yadınızda keçən səfər sizin birlikdə qonaq olanda, bəli, o biri mahnısına icazə verəndə, sonra da dedi ki, yəni bundan sonra hansı mahnını istəsə oxuya bilər. Əla, yəni bu Elza sevgisi... Nədir belə Elza sevgisi? Gözəl yazır Elza xanım, mən sevirəm onu. Elza xanım mükəmməl bir bəstəcidir yəni. Arada da mən ona bəzədirlər. Var bəzədirlər. Var! Burada! Aaa, var əslində. Valla, necə dəfə olub ki, Elza xanım özü də bir dəfə mənə dedi ki, ay qız, sən direfərə çıxanda mənə yığıb deyilir ki, o qız sən qovumundur. Deyir-deyirəm, yox, heç belə əlaqəmiz yoxdur. Aaa, var imiş, heç fikir verməmişdim. Bax, dedin, fikir verdim. Ona görə zərli ten filan çəkmirsən, hə? Bəli. Brent ten. Məsələn, o abadokun yerində bir dənə də belə qəşək gül qoyardın. Olar da brent gül, hə? Bəli, onlar da Elzi Seyid Cahan. Nəyəxdə indi mövsümüdür, qəşək çiyələyin alçanın qəşək. Tərəvəz, xahiş edirəm, tərəvəz işində ancaq Elzi xan baxır. Sən filmində idi, hə? Pomidorlarda. Sözü iki dənə film. Birinci hozuda meyvə idi, ananasdan. Ananas, ikincidə pomidor çələngi var idi başında. Ancaq o Elza xanıma yaraşar onsuz da. Ancaq ona yaraşar. Başıma qoysam ancaq qaval qoyaram. Eşq olsun. İdeya olaraq yaxşıdır. Niyə ki, qaval başımızın tacıdır yəni. Bəs nə? Yəni, meyvə tərəvəz yox, amma qaval qoyaram. Bax, bugün aş var idi da burada. Mən əslində düzdür, o biraz senaryədə dəyişiklik oldu deyə onu eləmədik. Mən istəyirdim Elza xanım da o filmdə, Hozu filmində, bu sözsüz gülməlidir. O toy səhnəsi var idi orada Hozu ilə, ondan tıvan həbbi də orada evlənirlərdi axırda. Orada istəyirdik qazan aşını Elza xanımın başında eləyək, aşı. Möhtəşəm olar. Saxlayardı, saxlayardı. Yox, böyük qazan eləməyəcəkdir ki, zatən balaca bir şey. Maraqlı olardı. Aytaç xanımın əslində növbəti istək mahnısını bilmək istəyərdim.
Müzeyyib, başka kimin repertuarından oxumaq istəyirsiniz? Başka, hələ ki... Ateş xanım yatıb hələ, onu sadəcə olaraq o yatmaq lazımdır. Lirika ilə də gəliş etdi studiyamıza. Ona görə biz onu sakitcə dindiririk ki, səsini eşidək. Sevdiyim bir çox mahallar var, düzdür. Amma müraciət eləyəcəyim bundan sonra yenə də lirikadır, oynaq bir şeylər. Fikirləşmirəm, yenə də lirika istəyirəm. Niyə? Nə olub sizə? Lirika daha xoşuma gəlir. Niyə də? Yəni o lirika qəlbdə olur da, ürəyinizdə. Niyə görə lirika oxumaqla özünüzü soyudursunuz? Hansı məsələlərə qarşı soyudursunuz? Yox, elə bir məsələ yoxdur. Daha çox, nə bilim, lirikanı sevirəm, ona görə də lirika oxuyuram. Çox da gecəl yaraşır. Çox sakit və çox gözəldi doğrudan. Siz qəzəl əzbərləməmisiniz, qəzəlləri necə əzbərləmisiniz uşaqlıqda, cavanlıqda? Uşaqlıqda deyəndə mən sənətə düzdür, təzə addım atmışam. Buradan da ustadımı salamlayıram sizin veriliş vasitəsilə, Sevinç xanım Sarıyevanı. Can, salamlayıram mən də onu. Öyrədir. Sevinç mənim üstümdə əziyyəti çoxdur həqiqətən də. Bugünə qədər də hələ də əl üstümdədir. Ölənə qədər də bilirəm ki, əl üstümdən çəkən deyil. Sevinç mənimə bir çox qəzəllər öyrədib, muğamları hətta, dərs alıram da hal-hazırda da. Yəni, bir çox qəzəllərə öyrədib. Ürəyiniz istəsə, ruhunuz buna yol versə, imkan versə, bizim o gözəl qızlarımızın birazdan canlı ifalarına qatıla bilərsiniz. Amma səhərin bu vaxtında biraz söhbətə az yer verərək, mən Könül Məmmədlidən növbəti bir ifa dinlətdirmək istəyərəm izləyicilərimizə. Yeni qoşulanların sabahı xeyir olsun. Bu nə idi belə? Sevinət xanım, nəfəsini almadan dinlədim də yəni. Mərhum sənətkar Məhbət Kazımova repertuarındandır və mən də təzə-təzə sənətə başlayanda demək olar ki, bir 2-3 mahnı bilirdim. Məhbət Kazımov toylara aparırdı mən özündən öyrənmək üçün. Hə, həm də tələbə idim deyə, yəni sırf mən evimə pul aparım deyə o mənə aparırdı toya. Və mən də toy repertuarını ondan mükəmməl öyrəndim. Bəli. Və Məhbət Kazımovun ölümündən sonra bu mahnını mən oynaq oxuya bilmədim. Belə slow versiyonda ürəyimdən gəldi, belə oxudum. Çox gözəl oxumusam. Çox sağ olun. Əslində, mahnında bir niskil var, bir yalnızlıq var. Nə bilim, Allah rəhmət eləsin. Amma bilir ki, vətəni idi, Laçın idi. İndi onun ruhu da şaddır. Yəni, mən bilirəm ki, əminəm ki, əgər o sağ olsaydı, bu günləri elə Laçında ifa eləyənlərin birincisi o olardı. Allah ruhun şad eləsin ki, o vətəninə qayıtdı. Ruhu o vətəndədir hazırda. Məhbət bəy, indi dünyada olsaydı, yaşayır olsaydı, elə dünən hamıyla bərabər Laçınında Xarı Bülbül Festivalını yekunlaşdırmış olacaqdı. Dünən Xarı Bülbül Festivalı bitdi, geriyə gözəl hisslər qaldı, geriyə çiçəklənmiş və artıq al-əlvan rəngə boyanmış Laçınımız qaldı, Şuşamız qaldı, dağımız, daşımız, torpağımız qaldı, geriyə gözəl mənzərələr qaldı, sənətkarlarımızın o sevinci qaldı, dövlət başçımızın sənətkarlarımızla bərabər o xalqın içərisində əyləşərək izlədiyi, kövrəldiyi və zövq aldığı məqamlar qaldı və təbii ki, yenə də qeyd edirəm, bütün dünyanın hər bir yerində yaşayan azərbaycanlılarımızın qəlbi də, ürəyi də, Şuşamızda, Qarabağımızda döyünür. Eşq olsun hər kəsə. İnşallah ki, sizdə köç başladı. Bəli, Zümrüt xanım. Çox şükür Allaha. Bu günlərdə ilə mənim əzizlərim, doğmalarımın bir hissəsi, bir qismi öz torpağına qayıtdı, öz cənab prezidentin onlara təqdim etdiyi evlərdir, möcüzəli hisslərdir. Həqiqətən, hər biri o qədər sevinir, özlərinə yeni dəstlər alırlar, evlərini aparacaqlar, yeni dəstlər. Allahdan arzu edirəm, mənə də qismət olsun. Mənim atam, anam da o günü gözləyir. Çünki yaşlarının elə bir dövrüdür ki, hal-hazırda bu dəqiqə olaraq yalnız torpaq lazımdır, yalnız öz vətənləri lazımdır. Ümid edirəm, inşallah bizə də qismət olur. İnşallah.
Köçənləri də gözü aydın olsun. Əgər məni izləyənlər varsa, təbii ki, orada xidmət edən mənim əzizlərim var, doğmalarım var. Onlara da bu yolda uğur arzulayıram və torpaqlarında, vətənlərində ürəklərincə yaşasınlar ömürlərinin sonuna qədər. Bir də torpağımıza düşmən ayağı dəyməsin. Amin inşallah. Amin inşallah. Və nə xoş bizə də ki, biz həyatdaykən gördük. Gördük, yaşadık. Tarixi dövrdür bu. Biz gələcəkdə inşallah gələcək evladlar tarix kitabında oxuyanda bu dövrü oxuyacaqlar. Bəli. Yəni biz tarixi mən yəni hər zaman deyirəm, bizim cənab prezidentimiz xəritəni dəyişdi. Yəni o bir sərkərdə olaraq bütün Azərbaycan yəni xalqının balacasından tutmuş böyüyünə qədər hər kəsin yaddaşında o qədər gözəl qaldı. O qədər yəni sevincimizin həddi-hüdudu olmadı hər birimizin. Valla balaca uşaq da görsən ki, Qarabağ Azərbaycandır deyir. Yəni dəmir yumruq doğrudan da hamımız o müharibə dövründə necə bir olduq? Necə inarsız mənim anam deyirdi ki, mən də gedərəm deyirdi. Əskərlərə yemək bişirərəm, kartof soyaram. Məsələn mən deyirdim əlimdən nə gəlir, mən gedərəm onlara maşın sürərəm, onu ora apararam, bunu. Yəni hamımız bir olduq. Bəli, birlik olduq. Birlik olduq və oradan bunu bütün dünyaya göstərdik. Bir olduğumuzu, birlik olanda nələrə qadir olduğumuzu bütün dünyaya göstərdik. Elə bu söhbətin ardınca da Xəbər Ətərdə elə bu saniyələrdə də sizin üçün ifa edir. Günay İmam Verdiyeva. Teşekkür ederiz. Çok sağ olun. Sərsər, yani neydi kan ardınca? Belə eğlenceli müziklerle de dincelmek olur. Teşekkür ederim her birinize. Minnettarım her birinize. Demeli belə. Kızlar, 4 dəqiqə sizə versəm, canlı neler edebilirsiniz? Elə bilin müsabiqəyə hazırlaşırsınız. Siz artık müsabiqələrdən keçmiş ulduzlarsınız. Sənət işiyle məşğul illərdir bu sənətdə olanlarsınız. Ona göre sizi alqışlarımla səhnəyə dəvət edirəm. Bizim balaca ama musiqisi böyük, sənəti böyük səhnəmiz. Və en sevdiğim an, məşqsiz filansız, ekspromt olarak canlı-canlı sizin için oxuyacaqlar. Gözlerin aldı beni, kemende saldı beni. Gitme, gitme, gel güzel. Gitme, gitme, gel. Amandır koymayın, yar gözden saldı beni. Gitme, gitme, gel güzel yar, gitme, gitme, gel. Kurbana nazla baxan gözünə yar. Qurbana xan gözünə yar. Nazla baxan gözünə. Yenə sürmə çəkmisən, evlər yıxan gözünə yar. Getmə, getmə, gəl. Yenə sürmə çəkmisən, evlər yıxan gözünə. Gitme, gitme, gel güzel. Gitme, gitme, gel.
gün mən görüşə tələsirəm. Yağma yağış, yağma yağış. Bu gün mən görüşə tələsirəm. Yağma yağış, yağma yağış. Yarım məni çoxdan gözləyir. Yağma yağış, yağma yağış. Yarım məni çoxdan gözləyir. Yağma yağış, yağma yağış. Yağış yağır, inanmıram, yarım gözləyir məni. Əgər yarım vəfalıdır, yəqin gözləyər məni. Yağış yağır, inanmıram, yarım gözləyər məni. Əgər yarım vəfalıdır, yəqin gözləyər məni. Yəqin gözləyər məni, yəqin gözləyər məni. Günlərdir dilimə düşən bir mahnı idi bu. Yağma yağış, yağma yağış. Güclə ağlımdan, beynimdən çıxartmışdım ki, bugün yenidən gəldi gündəmə. Bugün də yağış yağır da, axı elə biz bu efirə gələ-gələ. Ay, qurban olum, siz çağırırsınız da o yağışı. Biz deyirik, yağma, yağış. Zümrüdlə görüşə tələsir. Ay, yay gəlsin, yay. Zümrüd yağış da yaxsa gözləyər sizi. Qar da yaxsa gözləyər sizi. Yəni, o bəylərdir, səbri çatmayan. Xanımlar yazıqla bir ömür boyu gözləyə bilərlər. Onda elə, elə bir-birimizə, özümüzə biz bəs edərik. Biz bizə yetəriz. Təşəkkür edirəm hər birinizə. Var olun. Gəldiniz, bugün doğrudan biraz belə daha rahat oldum, şən oldum. Könül Məhmədli, Günay İmamverdiyeva və Aytaç Süleymanlı. Çox təşəkkür edirəm sizin hər birinizə. Aytaçın musiqisini dinləyək. Sonra sağlaşırıq da, yox. Sabah yenə maraqlı və uzaqdan gələn bir qonağımızla efirimizi davam etdirəcəyik. Bu həftə çox maraqlıyıq. Hətta bir neçə qonaqlarımız var uzaqdan gələn. Xoş gəlirlər, səfalar gətirirlər. Yəni, studiyamızın qapısı hər kəsə açıqdır. İşini bilən insanlar üçün hər zamanda bizim üzümüz də, könlümüz də bax belə gülür. Hər hamının günü uğurlu olsun. Xoş olsun, ruzu bərəkətinizi Allah taala yetirsin və ən əsası odur ki, özünüzü sevin, özünüzə dəyər verin. Sağolaşıram hər kəslə, Aytacın ifasıyla bitiririk.